Nizirden izleyirsiniz. Nazirlər kabineti yanında pratik gələcək. Təşkilimdir də çox şey deyirlər. O, Rus demiş, vodudur. Bəs vətəndaşların dövlət qurumlularına inamsızlığı nəyədən yaranır? Bilirsən necə de? Əvvəldən necə belə qurublar, insanlar onlara inanmırlar. Mən məsələn işləyirdim, 225 man pensiya alırım, 55 man. Bu Aqsab çıxandan sonra mən işdən çıxartdılar. 800 mağrudan pul alıb, burada oturmuşam 225 mağrudan. Mən o qurumlara inamım ola bilər. Birinci qırılsa Azərbaycan xalqı qırılacaq ki, bir-birini öpür. Nə var öp be, məcburudur gərək öpüşəsin. Çünki dövlətimizə inanmır. Niye dövlətin gelin? Başında oturanlara inanmır. Dövlətə güvənmir, inanmır cəmaat. Çünki o qədər bu inamsızlıq şeylər olub ki, ona görə inanmırlar da yəqin ki. Yəni siz düşünürsünüz ki, Nazirlər Kabineti də o qədər inamsızdır? Yo, Nazirlər Kabinetinə aid eləmirəm. Ümumiyyətlə bu aşağıda olan məmurların qəbuluna girəndə o qədər səhlənkarlıqlar olur ki, ona görə də beləncində inamsızlıq yaranır. Əgər aşağıda oturan məmurlar hər öz yerində lazımı qaydada dəyərləndirsə, insanları necə lazımı qəbul edərsə, qanun çərçivəsində yəqin ki, inamsızlıq da aradan götürülə bilər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.